Konya'nın
Alkışıdır meyxana dəhşətdir. Biz ələ müqəddəslərə həzrətdir. Bunlar fransızlara misterdir sür. Bunlar fransızlara misterdir sür. Kim nə boyda dursa oras verdir sür. Ali maşınımı sən çıxartdın suğurtadan. Maşınımı sən çıxartdın suğurtadan. Gəlib oturdum bugün gün ortadan. Gəlib oturdum bugün gün ortadan. Bana əridi mən çıxıb yumurtadan. İcazə vermişəm ki kim dərdisin. Dəyanət istəyir sizsə deyişmə, qoşulsun Stalinə Hitlərə.